Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Tanınmış jurnalist Vasif Səmədov vəfat edib. Mansit Az-Apaya istinadən xəbər verir ki, Azərbaycanın əməkdar jurnalisti Vasif Səmədov bugün dünyasını dəyişib. Vasif Səmədov 22 yanvar 1950-ci ildə Masallı rayonunda anadan olub. Adının jurnalistika fakültəsini bitirdikdən sonra Ukraynada hərbi xidmətdə olub. O, Azərbaycan pioneri, Azərbaycan Dövlət Radio və Televiziya Verilişləri Komitəsi, Azərbaycan Gəncləri, Kommunist İzvestiya, Possiski Fermer, Ogonyok və Literaturnaya qazeta kimi məşhur mətbuat orqanlarında çalışıb. Vasif Səmədov Ogonyok jurnalının və Literaturnaya qazetanın mərkəzi, Qərbi Asiya ölkələri üzrə xüsusi müxbiri və müxbir bürosunun müdiri olub. O, Kaspiyan İzvestiya Beynəlxalq İnformasiya Agentliyinin təsisçisi və baş direktoru olub. Yazıcı publisistin həm müəllif olduğu Leyla Əliyeva, Xocalıya Ədalət. Beynəlxalq erməni terroruna qarşı yeni strateji model, üçcildli araşdırmalar aparılan tədqiqatlar nəticəsində ərsəyə gələn mühüm mənbədir. Vasif Səmədovun adı Amerika Bibliografiya İnstitutunun Direktorlar Şurasının tərtib etdiyi Dünyanın 1000 Nüfuzlu Şəxsi adlı bibliografik sorğu kitabına daxil edilib.